Dünya ölkələr və beynəlxalq təşkilatlar koronavirus infeksiyasına qarşı mübarizəni davam elətdirir. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə, hazırda planetdə 414.179 insan virusa yoluxub. 18.440 nəfər isə bu virusun qurbanına çevrilib. BMT virusla mübarizə aparmaq üçün kasıb ölkələrə 2 milyard dollar maliyyə vəsaiti ayırır. Baş katib deyib ki, bu yardım reallaşdırılmasa nəticələr pis ola bilər. Birləşmiş Ştatlardə koronavirusa yoluxma hallarının təsdiqlənən sayı 60 mini keçib. Ölənlər 830-dan çoxdur. New York və King şəhərlərində ölüm faktı daha çox qeydə alınıb. Ölkədə virus əleyhinə yeni dərman preparatlarının hazırlanması işi sürətləndirilir. Donald Trump Cənubi Koreyadan tibbi ləvazimat istəyib. Rusiya koronavirus epidemiyası səbəbiylə konstitusiya dəyişikliklərlə bağlı aprel 22-sinə təyin olunmuş ümumxalq səs verməsini təxirə salıb. Prezident Putin xalqa müraciətində əhalinin sağlamlığının daha vacib olduğunu deyib. Son sutkada Moskvada bu xəstəlikdən 2 nəfər ölüb. Rusiyada daha 63 nəfərin yeni tip virusa yoluxması xəbəri yayılıb. Beləliklə, Rusiyada virusa yoluxanların sayı 658 nəfərə çatıb. İndiyə qədər virusa yoluxan 20 nəfər sağalıb. Müşahidə altında özünü təcrid vəziyyətində isə 112 min nəfər var. Bugündən Hindistanda virus epidemiyası ilə bağlı fövqəladə vəziyyət elan olunub. Başnazir Narendra Modi televiziyanın xalqa müraciətində bildirib ki, fövqəladə vəziyyət bütün ölkə ərazisinə aiddir və 3 həftə davam edəcək. Son 24 saatda Fransada 230-dan çox insan koronavirusun qurbanı olub. Ölkə ərazisində virustan ölənlərin ümumi sayı 1330-u keçib. Səhiyyə İdarəsinin məlumatına görə Fransada ümumilikdə 25233 nəfər koronavirusa yoluxub. Ölənlərin 86%-dən çoxu 70 yaşından yuxarı insanlardır. Fransa ordusu virusla mübarizə cəlb olunub. Parisdə və digər iri şəhərlərdə küçələrin dezinfeksiyasına başlanıb. Başnazir Eduard Filip deyib ki, epidemiyaya qarşı mübarizə hələ uzun sürəcək. Almaniyada 200-dən çox insan yeni növ koronavirus infeksiyasından ölüb. 37 mindən çoxu bu virusa yoluxub. İtaliyada son gündə virustan 683 nəfər ölüb. Bu, əvvəlki günlə müqayisədə 60 nəfər azdır. Qurbanların ümumi sayı 7500-ü keçib. Son gün ərzində 1000 nəfərdən çox adam sağalıb, ümumilikdə 9362 xəstə virustan xilas olub. Hazırda Rusiya və Çin mütəxəssisləri İtaliyaya tibbi və texniki yardımı genişləndirir. Türkiyənin Səhiyyə Naziri Fəxrəddin Qoca bildirib ki, ölkədə koronavirusa yoluxanların sayı 2433, ölənlərin sayı isə 59 nəfərdir. O deyib ki, bugündən virusla bağlı məlumatlar elektron sistem üzərindən hər gün səhər və axşam saatlarında yeniləncək. Koronavirusla mübarizədə kömək üçün indiyədək 69 ölkə Türkiyədən dəstək istəyib. Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu mətbuat konferansında deyib ki, istəklərin hamısını təmin etmək mümkün deyil. Amma bu günə qədər 17 ölkəyə tibbi ləvazimat göndərilib. İranda koronavirusdan ölənlərin sayı 2077-yə çatıb. Ölkənin Səhiyyə Nazirliyinin məlumatına görə son sutkada virusa yoluxmuş 143 nəfər vəfat edib. 2206 nəfərdə yeni yoluxma faktı aşkarlanıb. Ölkədə ümumilikdə koronavirusa yoluxanların sayı 27.017-yə çatıb. Bu günə dək 9625 nəfər sağalıb. Prezident Həsən Ruhani Nazirlər Kabinetinin iclasına çıxışında deyib ki, koronavirus təhlükəsi ilə əlaqədar bugündən ölkədə daha sərt qaydalar tətbiq olunacaq. Gürcüstanda yeni növ koronavirusa yoluxma hallarının sayı 75 nəfərə çatıb. Hazırda ölkə üzrə karantində 4055, stasionar müalicədə isə 252 nəfər var. Virusa yoluxmuş şəxslərdən 10-u artıq sağalıb. Bəs Azərbaycanda vəziyyət necədir? Nazirlər Kabineti yanında operativ qərargahın məlumatına görə, Azərbaycanda son sutkada virusa 29 yeni yoluxma faktı aşkarlanıb, bir nəfər vəfat edib. Hazırda Azərbaycanda xüsusi rejimli xəstəxanalara yerləşdirilən 104 nəfər aktiv koronavirus xəstəsi həkim nəzarəti altındadır. Onlardan 5 nəfərin vəziyyəti ağır, 9 nəfərin vəziyyəti isə orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti sabitdir. Həmin şəxslərin müalicəsi ilə bağlı zəruri tədbirlər davam etdirilir. Paytaxt apteklərində spirt və maska niyə çatışmır? Operativ qərargahda bunu dünyada və daxildə tələbatın qısa müddətdə artması ilə əlaqələndiriblər. Bildiriblər ki, yaxın günlərdə pərakəndə satışda kifayət qədər spirt olacaq və maskaların istehsalı üçün əlverişli şərait yaradılacaq. Nazirlər Kabinetinin karantin rejimi ilə bağlı qərarı deputatlara şamil olunmayacaq. Bununla bağlı məsələ Milli Məclisin martın 30-undakı iclasında müzakirə olunacaq.
Dövlət İmtihan Mərkəzi virus təhlükəsi ilə bağlı 30 mart və 27 apreldə nəzərdə tutulan sənəd qəbulunu təxirə salıb. Dəyərli vətəndaşlarımız, koronavirus infeksiyasının dünyada geniş yayıldığı bir vaxtda sizə sağlamlığınızın etibarlı qorunması, təhlükəsizliyinizin təmin olunması məqsədi ilə ən sadə təmizlik qaydalarına riayət etməyi tövsiyə edirik. Əllərinizi sabunla yuyun və ya davamlı olaraq spirt tərkibli təmizləyici istifadə edin. Bu proses ən azı 20 saniyə davam etməlidir. Əllər spirt tərkibli təmizləyici və ya sabunla yuyulduqda əlin səthində olan istənilən virus məhv olur. Bu qaydalara riayət etsəz, koronavirusa yoluxma riskiniz azalacaq. Ətraflı məlumat almaq üçün vətəndaşlara İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin 24 saat fəaliyyət göstərən qaynar xətti 1542 nömrəsi ilə əlaqə saxlaması tövsiyə olunur.